بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد Bugünkü dersimizin mövzusu vitr namazının kılınma formaları barəsində olacaq. Sadəcə olaraq burada bəzi qardaşlarda sual ortaya çıxa bilər ki, yəni vitr namazının qılınmasının və ya vitr namazının qılınma formasının unudulmuş sünnətlər ilə nə əlaqəsi var? Əslində çox böyük əlaqəsi var və əlaqəsi də budur ki, əksər müsəlmanlar, yəni vitr namazını qılan əksər müsəlmanlar vitr namazının yalnız və yalnız bir formasını və ya bir iki formasını bilirlər. Və lakin burada Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə səhi sənədlərlə nəql olunmuş vitr namazının digər formaları var ki və əsasən də bunlar 6-7 formadır. Hansı ki bu formalardan, yəni vitr namazının bu cür qılınış formalarından əksər müsəlmanlar bixəbərdilər. Və hansı ki bunlar Allah Rasulunun sünnətidir. Vitr namazının bu formalarda, yəni cürbəcür formalarda qılınması Allah Rasulunun sallallahu aleyhi və səlləmin sünnətidir. Və lakin insanların əksəriyyəti bu sünnələrdən bixəbərdilər və demək olar ki, bu sünnələr unudulmuş sünnələrdən sayılır. Və bunlardan birincisi, vitr namazının tək rükət olaraq qılınmasıdır. Yəni, bilmək lazımdır ki, vitr namazının ən az rükət sayısı bir rükətdir. Və bunun da dəlili Buxari və Müslimin ittifaqla rəvayət etdikləri bir hədisdir. Hansı ki, o hədisdə Allah Rasulü buyurur ki, gecə namazı 2 rükət qılınır. Və sizlərdən biriniz sübh namazının girəcəyindən qorxsa, yəni birdən ehtiyat etsə ki, artıq sübh namazının vaxtı yaxınlaşıb, o zaman vitri 1 rükət olaraq qılsın. Yəni vitri 1 rükət olaraq qılıb gecə namazını bununla tamamlasın. Yəni bu hədis dəlildir ki, deməli vitr namazı tək 1 rükət olaraq qılına bilir. Və həmçinin başqa hədisdə İmam Nəsəinin sünənində rəvayət etdiyi və Şeyx Albaninin səhiləşdirdiyi hədisdə Allah Rasulü buyurur ki, vitr namazı haqdır. Və başqa ləfzdə gəlir ki, vitr namazı hər bir müsəlmanın üzərinə haqdır. Sizlərdən istəyən, yəni istəyən kəs vitr namazını 5 rükət qılsın. İstəyən 3 rükət qılsın və istəyən 1 rükət qılsın. Yəni bu hədisdə dəlildir ki, vitr namazı 1 rükət olaraq qılınır. Və başqa hədisdə Abdullah ibn Umar radiyallahu anhumanın Allah Rasulundan rəvayət etdiyi hədisdə deyilir ki, vitr namazı gecənin sonunda qılınan tək rükətdir. Vitr namazı gecənin sonunda qılınan tək rükətdir. Və bu hədisi də İmam Müslim öz səhih əsərində rəvayət edib. Yəni, qeyd etdiyim bu hədislər və başqa əsərlər dəlalət edir ki, vitr namazını tək 1 rükət olaraq qılmaq olar. Və bu vitr namazının ən az rükət sayısıdır və həmçinin bu vitr namazının qılınma formalarından birisidir. Və vitr namazının qılınma formalarından ikincisi vitr namazının 3 rükət olaraq qılınmasıdır. Vitr namazının 3 rükət olaraq qılınması. Və burada, yəni vitr namazını 3 rükət olaraq qılmaq 2 formada olur.
vitir namazını iki formada, iki şəkildə, üç rükət olaraq qıla bilərik. Yəni, hər iki formada sünnədə varid olub. Onlardan birincisi, iki rükət qılırıq, salam verib namazdan çıxırıq və sonra da ayrıca bir rükət qılırıq. Yəni, iki rükət ayrıca qılınır və bir rükət də ayrıca. Və beləcə, vitir üç rükət olaraq tamamlanır. Yəni, iki salamla. İki rükət ayrı, bir rükət ayrı. Bu, birinci forma. Və ikinci forması isə bu üç rükətin, yəni salam verilmədən, yəni ikinci rükətdə salam verilmədən dalbadal qılınmasıdır. Yəni, üç rükətin bir salamla qılınmasıdır. Və bunun da dəlili İmam Nəsəinin sünənində rəvayət etdiyi bu hədisdir. Hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vitir namazını, yəni üç rükət qılardı, yəni üç rükət qılarkən vitir namazını birinci rükətdə Ələ surəsini, ikinci rükətdə Kəfirun surəsini, üçüncü rükətdə isə İxlas surəsini oxuyardı. Birinci rükətdə Ələ, ikinci rükətdə Kəfirun, üçüncü rükətdə isə İxlas surəsini oxuyardı, yəni vitri üç rükət qılardı və Vələ yusəllim illə fi əxirihin və yalnız onların axırında salam verərdi. Yəni ikinci rükətdən sonra salam verməzdi. Yalnız üçüncü rükətdə, yəni üç rükəti dalbadal qılardı və axırda salam verərdi. Yəni üç rükəti bir salamla qılardı. Bu İmam Nəsəinin sünənində rəvayət elədiyi səhih hədisdir. Bu da vitir namazını üç rükət qılarkən onun ikinci formasıdır. Yəni birinci forması iki rükəti ayrı qılırsan, salam verib çıxırsan, sonra bir rükət qılırsan və ya ikinci forması üç rükəti dalbadal bir salamla qılmağındır. Sadəcə olaraq burada bir şey qeyd edeyim ki, əgər kimsə üç rükəti, vitrin üç rükətini bir salamla dalbadal qılsa, onda ikinci rükətdə təşəhhüddə oturmalı deyil. Çünki İmam Həkimin Müstədrəkində rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, vitri məğribə oxşar şəkildə qılmayın. Yəni, vitri üç rükət qılanda məğribə oxşar şəkildə qılmayın. Çünki bir adam vitri bir salamla, yəni üç rükəti bir salamla qılsa, ikinci rükətdə təşəhhüdə otursa, o eyni ilə məğribə oxşayacaq. Yəni, sanki məğrib namazı kimi qılmış olacaq. Və bu da sünnə ilə qadağan olunub. Ona görə vitr namazını üç rükət qılanda ikinci rükətdə təşəhhüdə oturmursan. Birbaşa qalxırsan üçüncü rükətə və bu cürdə namazı tamamlayırsan. Və bu da vitr namazının ikinci növ, yəni qılınma formasıdır. Yəni vitr namazının üç rükət qılınma forması. Və həmçinin üçüncüsü vitr namazının beş rükət qılınmasıdır. Yəni, diqqət edin, qardaşlar, bütün bunlar hamısı sünnədə varid olub və unudulmuş sünnələrdir. Yəni, insanların əksəriyyəti, müsəlmanların əksəriyyəti bu sünnələrdən bir xəbərdirlər. Və bəlkə də xəbəri olan bəzi insanlar da bu şeyləri tətbiq eləmirlər. Və bu da Allah Rasulunun sünnətinə qarşı biganəliyin əlaməti sayılır. Və vitr namazının üçüncü növ qılınma forması vitir namazının 5 rəkət, 5 rükət qılınmasıdır. Vitir namazının 5 rükət qılınması. Və bunun da 2 forması var. Yəni, bu 5 rükəti də 2 formada qıla bilərik. Yəni, kimsə vitir namazını 5 rükət qılmaq istəsə, bunu 2 formada qıla bilər. Birinci forma 2 rükət, 2 rükət və 1 rükət qılınması. Yəni, 2 rükət qılırsan, salam verib çıxırsan. Sonra 2 rükət qılırsan, salam verib çıxırsan və sonra da tək bir rükət qılırsan və beləcə 5 rükəti tamamlayırsan. Bu birinci forması. Və ikinci forması isə bu 5 rükətin dalbadal qılınmasıdır. Yəni salam verilmədən və
hər üç rükətdən bir təşəhhüdə oturmadan beş rükətin dalbadal tək bir salamla qılınmasıdır. Və bunun da dəlili İmam Müslimin səhhində rəvayət etdiyi hədisdir. Həmçinin bu hədisi Əbu Əvanə öz əsərində, kitabında rəvayət edib və hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem vitr namazını 5 rükət qılardı və yalnız onun axırıncı rükətində oturardı. Yəni 5 rükəti dalbadal qılardı, təşəhhüdə oturmazdı və salam verməzdi, yalnız axırda oturardı və salam verib bununla da namazını tamamlayardı. Bu da 5 rükət vitrin ikinci növ qılınma forması. Və həmçinin dördüncüsü vitr namazını 7 rəkət qılınması. Bu da dördüncü formadır. Bunu da iki formada qılmaq olar. Birincisi 2-2-2 bir rükət, yəni 2 rükət qılırsan, salam verib çıxırsan. Sonra 2 rükət qılırsan, salam verib çıxırsan, bu elədi 4. Sonra 2 rükət qılıb salam verib çıxırsan, bu elədi 6. Sonra da tək bir rükət qılıb 7 rükəti tamamlayırsan. Yəni 2 rükətdən bir salam verirsən. Bu birinci forma və ikinci forması isə altı rükəti dalbadal qılırsan. Altı rükəti dalbadal qılırsan, salam vermədən və təşəhhüdə oturmadan. Altı rükəti dalbadal qılırsan. Altıncı rükətdə oturursan təşəhhüdə. Təşəhhüdə oxuyursan, salam vermədən qalxırsan yeddinci rükətə və yeddinci rükəti qılıb, salam verib, bununla da vitri tamamlayırsan. Yəni, altı rükəti dalbadal qılırsan, təşəhhüdə oturmadan, altıncı rükətin axırında təşəhhüdə oturursan, salam vermədən qalxırsan yeddinci rükətə və yeddinci rükəti də qılıb, bu cür yeddi rükətli vitri tamamlayırsan və bunun da dəlili İmam Müslimin səhi əsərindədir və həmçinin İmam Nəsəinin sünənində. Bu da vitrin dördüncü növ qılınma forması. Və həmçinin beşinci forması vitr namazının 9 rükət qılınması. Və bunun da iki forması var. Yəni, bunu da iki formada qıla bilərik. Onlardan birincisi 9 rükəti 2 rükətdən bir salam verərək tamamlamaq. Yəni, 2 rükət qılırsan, salam verib çıxırsan. Sonra yenə də 2 rükət. Yəni, 4 dəfə bu cür 2 rükət qılırsan, bu eləyir 8 rükət, sonra da 1 rükət qılıb 9 rükəti tamamlayırsan. Yəni, 2 rükətdən bir salam vermək şərti ilə. Bu, birinci forması. Və ikinci forması isə İmam Müslimin səhih əsərində rəvayət elədiyi formadır. O da 8 rükəti dalbadal qılırsan, yəni təşəhhüdə oturmadan, salam vermədən 8 rükəti dalbadal qılırsan və 8-ci rükətdə təşəhhüdə oturursan, təşəhhüdə oxuyub salam vermədən qalxırsan 9-cu rükətə və bu cür 9-cu rükəti də qılıb 9 rükətli vitr namazını tamamlayırsan. Bu da vitr namazının 5-ci növ qılınma forması. Və 6-cı növ qılınma forması isə vitr namazının 11 rəkət qılınmasıdır. Və bunun da iki forması var. Birincisi, 2 rükətdən bir salam verərək bu 11 rükəti qılmaq. Yəni, 5 dəfə 2 rükətli namaz qılırsan, yəni 10 rəkəti, 10 rəkəti 2 rükətdən bir salam verərək
qılırsan və sonra da bir rükət ilə 11 rəkəti tamamlayırsan. Və ikinci forması da bu 11 rəkəti 4 rəkət 4 rəkət bir də 3 rükət olaraq qılınması. Yəni 4 rəkət qılırsan bir salamla və ortada təşəhhüdə oturmamaq şərti ilə sonra yenə də 4 rəkət qılırsan və sonra da 3 rəkət və bununla da 11 rəkəti tamamlayırsan və bunun da dəlili Buxari və Müslimin ittifaqla anamız Ayşədən radiyallahu anhədən rəvayət elədikləri hədisdir və bu dərsdə qeyd elədiyim vitr namazının bu formaları hamısı gördüyünüz kimi səhih sünnədə varid olub və lakin dərsin əvvəlində də qeyd etdiyim kimi vitr namazını qılan müsəlmanların əksəriyyəti bu formalardan bir xəbərdilər və bunlar tətbiq eləmirlər. Hansı ki, bunlar Peyğəmbər sallallahu əleyhi və səlləmin sabit sünnələrdir və demək olar ki, unudulmuş sünnələrdən sayılır və hər bir müsəlmanın borcudur ki, Allah Rəsulunun unudulmuş sünnələrini dirçəltsinlər, yaşasınlar, tətbiq eləsinlər və insanları bu sünnələri yaşamağa, tətbiq eləməyə dəvət eləsinlər. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi haqq üzərində sabit eləsin. Dua edirəm ki, Allah Azza və Cəllə bizi eşidib, fayda götürən ixlaslı, sadiq qullarından etsin. Və sallallahu alə Muhammedin və alə əlihi və səhbihi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.